izleyicilerimiz, kanalıma hoş geldiniz. Bugün size gülkələmdən çıxırtma yemeğini hazırlayacağım. Bunun için 500 gram çeksində gülkələm götürürük. Mən əvvəlcədən gülkələmi yumuşam, ama doğradıqdan sonra yenə də bir qədər suda saxlayacağım. İndi isə doğruyuram. Baxın, belə bir şəkildə doğrayıb suda bir qədər saxlayacağıq. Baxın, belə qalın hissələrini bir qədər kəsib atmaq lazımdır, çünki onlar bərk olur. Orta ölçüdə soğan götürürük və xırda-xırda doğramağa başlayırıq. Tavaya doğradığımız soğanları əlavə edirik. Qovurmağa başlayırıq. Üzərinə 100-150 gram qədərində yağ da əlavə edirik. Soğanlarımız qızılı rəngə dönəndən sonra əvvəlcədən dediyim kimi islatdığımız baxın gülkələmlərini üzərinə əlavə edirik. Soğanları çox qızartmırıq ki gülkələmlərlə birgə yenidən bir qədər qızaracaqdır. Çoxları gülkələmi qaynadır və yaxud bir qədər pörtlədir, suyunu atır. Amma yəni vitaminləri də gedir elə olduqda. Ən yaxşı bu üsulla pişirməkdir. İndi isə qapağını qoyuruq və oyu suyunu bıraxacaq, pişməyə başlayacaq. Gülkələmlər artıq gözlü yumuşalır. Duz əlavə edirik, qara istiyor. İndi isə göğərtiləri xırda-xırda doğrayacağıq. Əksər hallarda mən cəfəridən istifadə edirəm. Keşniş acılıq verdiyinə görə ondan istifadə etmirəm. Gülkələm görürsünüz artıq qızılı rəngə çevrildi və yağa düşdü görürsünüz. Həm də yumşaldıqca artıq onlar qarışdırdıqca xırdalanır. Qoyduğumuz göyərtilərdən bir hissəni mən əlavə eləyirəm. O bir hissəni isə bir qədər saxlayıram. Yumurta çəkəndə istifadə edəcəyəm. Bunu qarışdırıram. Qalan göyərtini isə üzərinə əlavə eləyirik. 4 yumurta götürürük və çırpırıq və tavamıza əlavə edirik. Artıq yeməyimiz hazırdır. Çox gözəl, çox dadlı olacaq inanıram ki. Siz də pişirin. Məni izlədiyiniz üçün hamınıza minnətdarlığımı bildirirəm. Kanalıma abunə olmağı unutmayın.